Ben Aliyev Dilqan Sabiroğlu, ehtiyatda olan mayor. 1992-1995-ci illərdə 861, sonra 171 adlanan hərbi hissədə silahlanma üzrə komandir mavini vəzifəsində xidmət etmişəm. Rəhmətli şəhidimiz Topçu İskəndərlə elə 1992-ci ildə tanış oldum. Ukraynada hərbi xidmətdən evə gəlmişdim. Dəllərdə olan batalyona mən getdim. İstəyirdim da Sovet ordusunu tərk edib öz ordumuzda xidmət edim. Orada İskəndərlə tanış olduq. Arıq bir oğlan idi. Çox mehriban. Türkçə danışığı hamımızın xoşuna gəlirdi. Şirin türk ləhcəsi var idi. Bəzən Rusça danışırdı, bəzən türkçə danışırdı. Onun danışıqlarına mən belə başa düşdüm ki, hələ Özbəkistanda Fərqana hadisələrində başlarına çox iş gəlmişdi. Axsaqqal türkləri həqiqətən çox əzab çəkiblər. Vaxtında doğma atabaq yurdundan, Gürcistandan qovulsunlar Özbəkistan Orta Asiyaya. Orada da o vaxtı Sovetlər İttifaqı onların başına bu oyunları açdı. Düşdülər parakəndə şəkildə xalq SSR-nin çöllərinə, düzlərinə, şəhərlərinə, kəndlərinə. İskəndər ilə gəlib Azərbaycana Kür qəsəbəsində məşğullaşdılar. Gəldi, qəsəbədə qısa müddət ərzində hörmət qazandı. Hərbi hissəmizə gəldi, xidmətə başladı torpaqları qorumaq üçün. Baxın, türkdür. Türk üçün torpaq ən ümdə qorumaq, türk torpaq qorumaq ən ümdə vəzifədir. Şərəfdir, ləyaqətdir. Və kişi kimlə xidmətini başladı etməyə. Baxdıq, aramızda dostluq hissiyyətləri yarandı. Beləliklə, bütün döyüşlərdə rəhmətli İskəndərlə bir yerdə döyüşdük. Eyni zamanda döyüşlərə girdik. Bəzən elə oldu ki, müxtəlif cinahlardan, bəzən elə oldu bir yerdə. Və fakt odur ki, o heç zaman döyüşdən qorxmadı, çəkinmədi. Axıra kimi döyüşdü. Və maraqlı odur ki, İskəndər daima öz, belə deyək də, torpağı adlandırıb Türkiyəyə getmək istəyirdi. Oranı, bir həsrət vardı oranı görmək üçün İskəndərdə. Dilqam, mən nə vaxt sonra geliyorum, gedəcəm, nə bilirəm, bir şey deyirdi. Şirin deyirdi də, elə oldu ki, 92-ci il sentyabr ayıdır, hə, sentyabr ayı. Yox, yabr, dəqiq, sentyabr ayı olmalıdır. Bakıya getdi, orada biznesmen vardı. Güclü xeyriyyəsi Şəmkirdən, Ələşbərov Firdovsi İskəndəroğlu. Firdovsi onun bütün biletini aldı, yol pulunu, hər bir şeyini təşkil etdi və İskəndər Türkiyəyə getdi, Alparslan Türkiyə işlə görüşdü. Bozqurtların məşhur rəhbəri. Orada Bozqurtların qurultayında iştirak etdi və İskəndərə fəxri Bozqurt adı verildi, mükafat verildi. Orada iştirak etdikdən sonra qayıtdı. Gəldi mənə dedi, Dilqam, Dilqam, Azərbaycanın toprağına, taşına qurban oluyorum. Dedim, mən İskəndər nə oldu belə? Dedi, Dilqam deyir, Azərbaycana gəlmişəm. Buradayam, mən ölənə kimi qalmalacaq. Orada mənim vətənimdir, burada vətənimdir. Hamısı biz bir xalqıq. Çox sevirdi Azərbaycanı. Canımdan da artıq sevirdi Azərbaycanı. Beləliklə bir çox döyüşlərdə iştirak elədi. Nə deyim, vaxtınızı çoxalmaq istəmirəm. Axırıncı döyüş, keçən dəqiqə əməliyyatı. Yüksəlik 2435 metr. Oranı götürən bütün Göyçə gölü ətrafında olan bütün kənd və qəsəbələrə, şəhərlərə tam nəzarət ələ keçirildi. Mayor İlham Əliyevin başlığı altında 40-42 nəfərlik şəxsiyyət hücuma keçdi. Yüksəklik götürüldü. Orada zabitlərin bir neçəsinin adını səs çəkirəm. İlhamdan başa, Kapitan Novruzov Əliyar, Gizir Məmmədov Adil, Leytinant Adı Gözəlov Şahin və əskərlər Cəfərov Ələddin, Abdullayev Qoşun da hamısı bir sözə deyim, canavarlar da canavarlar. Yüksəklik ələ keçirildi. Döyüş başlayır. Ermənilərə ruslar kömək edir, ermənilərə kömək gəlir, tanklar, toplar, BMP-lər, BTR-lər, nədənsə kömək yox idi. İlhamın Rusiyada kömək harayına işlənlərdən biri Topçu İskəndər Aznaurov olur. Balaca bir belə çubuğu vardı, əlindəki çubuqla belə yeri yoxlaya-yoxlaya min alamış sahədən keçir. Təsəllüm ki, dovşan keçsə belə, dovşan keçsə orada min arşın partiyasıdır, amma İskəndərə bir şey olmaz. Min alamış sahəni keçir, gəlir İlhamın yanına. İlham Gildə ermənidən 1D44 markalı 85 mm top ələ keçiriblər. Zenit qurğusu ələ keçiriblər. Topdan atırlar, atırlar, top zakrint olur. Təzən İskəndərlə birləşib onu düzəldirlər. Təzən yenə atəş açılar erməniyə tərəf. Və onların bu ağır vəziyyətini görən, bilən biz Minas dağı deyirik. Kapitan Abulov Minas, Şınıxın Mormor kəndindən.
Şemşir'in Sabirkent kəsəbəsindən rabitə rəisi İbrahimov Vüqar, Zampalitin köməkçisi Kapitan Ağayev İlqar, bunlar da oraya köməyə gedirlər, böyük həvəslə döyüşə girirlər. Ermənilər bunları daha çox mərmi atırlar. Atılan növbəti mərmilərdən biri İskəndərin arxasında olduğu ateş açmağa hazırlaşdığı topa dəyir. Dəhşətli partlayış, İlham bir tərəfə yıxılır, İskəndər bir tərəfə yıxılır. İlham bitər ayağa qalxır, gəlir görür İskəndər uzanmış vəziyyətdə. Qəlb onun sağ əlini biləyindən qırıb, sağ tərəfindən içəri keçib, ağır yaralayıb. Köməyə kimlər gəlir? Daha biraz da orada olan, artıq yaralı olan Noruz Əliyar, Kaptan Noruz Əliyar, Leytinat Adı Gözəlov Şahir, Şahin, Gizir Məmmədov, Adil gəlirlər. İlham tez Əliyarla birləşirlər, dostlar, qardaşlar birləşib onun əlini, böyrünü sarıyırlar. Və 8 nəfər adam, adını çəkdim adamların birlikdə, daha 4-5 nəfər də əskər onların köməyə gəlir. İskəndəri əskər plaş nakitkasında Keçəl dağdan aşağı indirirlər. Aşağıda təcil yardım maşını gözüldü. Ona mindirib aşağı Şəmkirə yola salırlar. Şəhid İskəndərimizi. Oradan da dərhal Bakıya Fridoxal Əkbarov köməkliyi göstərir. Şəmkirənin icra hakimiyyəti köməkliyi göstərir və şəhidlər xiyabana aparılır. Orada dəfn edilir bizim əziz İskəndərimiz. Hər dəfə o yadıma düşəndə inanırsın mı, belə qəribə hisslər keçirirəm. Çünki elə dostlarımızı itirdik ki, daha nə deyim, deyiləsi deyil. Mən sadəcə bu şeylərdən söhbət düşəndə, bu hadisələrdən söhbət düşəndə deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin, qalanlara da can sağlığı versin. Çox sağ olun, minnətdaram.